Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycanlı yazın. Tehranın Türkiyənin Qızıl Aypara zəmiyyətinin cənubu Azərbaycanda xoyda baş verən zəlzələ nəticəsində zərər çəkənlərə yardımla bağlı kömək təklifini qəbul etməyəcəyi gözlənir idi. Axarəs xəbər verir ki, bu sözləri politoloq Elxan Şahinovlu deyib. O bildirib ki, Tehran Türkiyənin və Azərbaycanın insani yardımını özü üçün təhlükə kimi görür. Yaqın hesab edirlər ki, qonşu dövlətlərin yardımı mərkəzi hakimiyyətin zəifliyini nümayiş etdirəcək. Onsuz da İran dövlət qurumları ya bazar sıxlıqlarından ya da bilərəkdən zəlzələ nəticəsində evləri dağılan, ərzaq çatışmazlığı yaşayan və soyuqdan əziyyət çəkən vətəndaşlarına yardım etməyə tələsmirlər. Başqalarına da yardım imkanlarını vermirlər. Bu bir daha İrandakı rejimin vətəndaşlarına qeyri-insani münasibətlərindən xəbər verir. Zəlzələ baş verən ərazi Azərbaycan və Türkiyəyə yaxındır. Normal dövlət qonşularının yardımına etiraz etməməli idi. Qeyd etdik ki, Xoyda baş verən ardıcıl zəlzələlər nəticəsində 3 nəfər həlak olub, 1100-ə yaxın insan yaralanıb. İlkin məlumatlara görə 73.5 min evə ziyan dəyib. Evləri dağılanlara yardım edilmədiyi üçün insanlar soyuq havada küçələrdə gezəlməyə məcbur olur və ərzaq qıtlığı çəkirlər. Dəhşətli müharibə başlayır. İranın növbə obyektləri bombalanacaq. ABŞ İranla müharibə variantının masada olduğunu elan edib. Publikax xəbər verir ki, bu barədə ABŞ-ın İran üzrə xüsusi nümayəndəsi Robert Malley deyib. Amerikalı diplomat bəyan edib ki, diplomatik yol uğursuz olarsa, İranla müharibə variantı masadadır. Bu açıqlama İsrailin İranın hərbi obyektlərinə zərbələr endirilməsi fonunda da diqqət çəkir. Proseslər göstərir ki, İranə edilən hücumlar müharibəyə başlamadan daha çox xəbərdarlıq xarakteri daşıyırdı. Da. Məqsəd Tehran rejimini nüvə danışıqlarına qaytarmaq və uranın zənginləşdirilməsinin qarşısını almaqdır. Hücumla İranı artacaq addımlara praktiki olaraq nümayiş etdirildi. Proseslərin sonrakı inkişafı İranın sərgiləyəcəyi mövqeyindən asılı olacaq. Daxili vəziyyət beynəlxalq arenada təhlükənmək təhlükəsi İranın anlaşması zərurətini yaradır. Lakin Tehrandan artıq geri çəkilməyəcək açıqlamalarda eşidilməkdədir. Xarici İşlər Naziri Hüseyn Abdullahyan bildirib ki, bu hücumlar bizim nüvə proqramının inkişafından imtiraya məcbur etməyəcək. İran geriləcəklənməsi zərbələrin daamı gələcək və istisna deyil ki, növbəti hücum nüvə obyektlərinə olacaq. Qarabağda bir neçə həftə əvvəl başlayan gərginlik yenə də davam edir. Separatsiy rejimin qondarma prezidenti sayılan Arayq Artunyyanla qondarma dövlət naziri Ruben Vardenin arasında münasibətlər əvvəlki vəziyyətinə qayıtmır. Yeni Sabah axbarı verir ki, Ermənistanın hər aparat nəşrinin Xankənddəki durum barədəki növbəti yazısında belə deyilir: Nəşrin əldə etdiyi məlumata görə vəziyyət o qədər ciddiləşib ki, Arayiq Artunyyan dünən Rusiya sülh məramlarının vasitəsilə təcili Moskvaya uçub. Səfərin məqsədi siyasi vəziyyətin həlli yollarını tapmaqdır. Artunyyan Rusiyaya və Qarabağda yerləşən sülh məramlarına növbədənkənar seçicilərin keçirilməsinə zəmanət verməyi və ya onunla Ruben Vardanyan arasında seçim etməyi təklif edəcək. Çünki o əmindir ki, Vardanyan dövlət naziri postunda olarkən Laçın yolu açılmayacaq. Xatırladır ki, hələ yanvarın 14-də həm Vardanyanın, həm də Artunyanın mümkün istefaları ilə bağlı gözlənilən xəbər yayılmışdı. Xəbərə görə Azərbaycanlılar Vardanyanın istefasını tələb edib, sonuncu istefa verməkdən imtina edib. Daha sonra Artunyan yeni parlament və yeni hökumət qurmaq üçün növbədən kənar seçkilərə getmək üçün istefa verdiyini bəyan etdi. Lakin ruslar sesskilərə təminat verməkdən imtina ediblər və Qarabağdakı rejim başa düşdü ki, nəticə konstitusiya böhranı olacaq və ermənlilər xankəndində hakimiyyəti itirəcək və bu Azərbaycan işini asanlaşdıracaq. Keçmiş qondarma prezidentlər tərəfləri barışdırmaq üçün vasitəli öhdəliyini götürüblər. Bako Saqyan və Arkadi Qukaysyan arçağı xaosu sürükləməmək üçün Arayq Arutyunyanı bu addımı atmağa inandırıblar. Bu hadisələrdən bir neçə həftə keçəndən sonra ilk baxışda vəziyyətin sakitləşdiyi və keçmiş dostlar Ruben Vardanyan və Araik Arutyunyan əvvəlcə münasibətlərini bərpa etdikləri görünüb. Lakin məşhur atlar sözündə deyildiyi kimi, iki qonşun başı bir qazanda qaynamaz. Münasibətlər günü-gündən pisləşir. Məsələ burasındadır ki, Araik Arutyunyan və Ruben Vardanyan lap əvvəldən hakimiyyətin rəvan şəkildə ötürülməsi və növbəti seçkilər öncəsi arsağın iqtisadi cəhətdən möhkəmlənməsi ilə birgə məşğul olaq Haqda razılığa gəlsələr də, Ruben Vardanyanın sərt bəyanatları və addımları Arayq Arutyunyana başağrısı verib. Artsağın gələcəyi ilə bağlı tərəflərin mövqeləri də fərqlidir. Arayq Arutyunyan Azərbaycanla danışıqlara yanaşmanın, görüşlər keçirməyin tərəfdarıdır. Vardanyan isə qəti şəkildə əleyhinədir. Müqavimət göstərməliyik, 1 santimetr belə güzəştə getməməliyik. Yeri gəlmişcən son günlərdə Arutyunyan və Vardanyanın artsaq xalqı ilə ayrı-ayrılıqda görüşləri olub və onlar tamamilə zidd mövqelərdən çıxış ediblər gondarma artsaq səbirsizliklə rus çarının cavabını gözləyir. Moskva kimə üstünlük verəcək? Arayiq Arduyanına yoxsa Ruben Vardanyan'a? Azərbaycanla birbaşa dialoq yoxsa sərt qarşıdurma? Erməni qəzidi sonda belə yazır. Qarabağda Azərbaycan vətəndaşlığını qəbul etmək istəyən 30-35 min nəfər var, erməni çiv. Ermənsan mətbuatında maraqlı məlumat yayıldı. Hazırda Rusiyəsilməramların müvəqqəti məsuliyyət zonasında yerləşən Azərbaycan ərazilərində yaşayan ermənlərin gələcək taleyi ilə bağlı mülahizələr yürüdən Çib, həmin əhali üçün iki çıxış yolu olduğunu bəyan edib. Bildirilib ki, iki variantlardan biri vəziyyətinin olduğu kimi saxlanılması, ikinci isə ermənlərin Azərbaycan vətəndaşlığını qəbul etməsidir. Qeyd olunub ki, hazırda bölgədə ikinci variantı razı olan 30-35 min erməni var. Vurğulanıb ki, yaxın gələcəkdə uyğun seçim etməyən ermənlərin Ermənistan'a köçməkdən başqa çıxış yolu qalmayacaq. Belə ki, Ermənistanın baş naziri Nikol Paşinyan 2022-ci ilin oktyabrın 7-sində Braqa bəyanaməsini imzalamaqla və Azərbaycanın ərazi bütövlüyünü tanımaqla Qara Qabğda yaşayan ermənlərin Azərbaycan vətəndaşları olduğunu məhiyyətisi tanıyib və həmin sənədlə Paşinyan üzərinə öhdəlik götürüb ki, bundan sonra həmin şəxslərə Ermənistan Respublikası vətəndaşlığı verilməyəcək. Azərbaycan xarici işlər naziri Ceyhun Bayramov və Rusiya xarici işlər naziri Sergey Lavrov arasında telefon danışığı baş tutub. Bu barədə xaraca Azərbaycan xarici işlər nazirliyində məlumat verilib. Telefon danışığı zamanı Azərbaycan və Rusiya arasında mövcud iki tərəfli məsələlər, bölgədə sülh və sabitliyin təmin edilməsi istiqamətində tədbirlər, o cümlədən Laçın yolu ətrafında cari vəziyyət müzakirə mövzusu olub. Ceyhun Bayramov üçtərəfli bəyanata zidd olaraq Rusiya sülh məramlı kontingentinin yerləşdiyi Azərbaycan ərazilərində Qərar qanunu iqtisadi fəaliyyətin və Laçın yolundan su istifadəsinin dayandırılması barədə etirazların tələblərinin hələ də yerinə yetirilməməsini təəssüflə qeyd edib. Blokada və humanitar vəziyyət barədə iddiaların heç bir əsasının olmadığını xatırladıb. Ermənistanın Azərbaycan ərazilərini 30 il ərzində işğal altında saxlamasına baxmayaraq, müharibədən dərhal sonra Azərbaycanın Ermənistanla münasibətlərini qurması və Normallaşma istiqamətində təkliflərlə çıxış etdiyi, Ermənistanla delimitasiya, nəqliyyat kommunikasiya xətlərinin açılması, su sazişi istiqamətində qısa müddətdə razılıq əldə edilməsi istiqamətində səy göstərldiyini diqqətə çatdırıb. Buna baxmayaraq Ermənistan tərəfinin təxribatların prosesə maneəsiz törədiləcəyi bildirilib. Telefon danışığı zamanı həmçinin qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında da fikir mübadiləsi aparılıb. Rusiyanın nəqliyyat vasitələri Laçın yolundan istədikləri kimi istifadə edirlər. Başqa məsələlər onları maraqlandırmır. Teleqraf.com xəbər verir ki, bunu politoloq İlxan Şahin oğlu deyib. Ekspert Ermənistanın Rusiyadan istehsalatlarını da ala bilmədiyini söyləyib. Ermənistan baş naziri Nikol Paşinyan yenə telefona sarılıb. Bu gün Rusiya prezidenti Vladimir Putinlə telefonla danışıb. Mövzu bəllidir. Paşinyan artıq neçənci dəfədir ki, Putinlə Laçın yolunun açılması və Rusiyanın bu istiqamətdə gərəkli addımlar atması ilə danışır. Putin Pashinyanı yola verməklə məşğuldur. Ermənistan KTT-nin təəllümlərində iştirak etməyəcək. Rusiyanın Ermənistandakı hərbi varlığı təhdiddir deyən Pashinyanın xahişini Putin yerinə yetirməlidir. Putin Ukraynada genişmiqyaslı hücum hazırlayır. O cümlədən İsrailin İranı zərbələr endirilməsi də Kremlin sahibini düşündürüb. Kremlin sahibinin fikri başqa yerdədir. Rusiyanın nəqliyyat vasitələri Laçin yolundan istehlakçılar kimi istifadə edirlər. Başqa məsələlər onları maraqlandırmır.